Buna da pul verməzsən də. Əgər şəhərlərarası avtobus üçün onlayn bilet almışsınızsa, bilin ki, bu sadəcə avtobusun içindəki oturacaq üçün alınan biletdir. Avtovağzala getdiyinizdə yenidən perona giriş üçün bilet almaq məcburiyyətindəsiniz. Əgər avtovağzaldan bilet alacaqsınızsa, bilin ki, 2 bilet alacaqsınız. Biri avtobusun içində oturacaq üçün, digəri isə avtovağzal peronuna giriş üçün. Bundan əlavə, əgər avtobusa minərkən çiyninizdə çanta, əlinizdə bagaj varsa, yəni çantanız böyükdürsə, avtobusun içinə yerləşməyəcək formadadırsa, avtobusun bagaj bölməsinə vermək üçün əlavə ödəniş etməlisiniz. Bu da təxminən 1 avrodur hər çanta üçün. Ümumiyyətlə, Balkan regionunda ölkənin sərhədlərini dəyişmək, birindən digər ölkəyə keçmək çox asandır. Yarım saatdan qısa bir vaxt alır. Ümumilikdə, hər hansı bir yoxlanış, ciddi bir nəzarət olunur. Amma Montenegroya gəlmişsinizsə, bilin ki, Montenegroda turist olaraq hər gün üçün şəhər vergisi verməlisiniz. Bu da bir nəfər üçün 1 günlük 1 avro təşkil edir. Yəni, qalacağınız günlər üçün hər günə ödəniş etmək məcburiyyətindəsiniz. Bəs sizi təəccübləndirən ödəniş hansı oldu?